Salam müəllimlər, hər vaxtınız xeyir olsun. MİQ və sertifikasiya imtahanına hazırlaşan müəllimlər, xoş gördük hər birinizi. Bildiyiniz kimi sertifikasiya imtahanına çox az bir müddət qaldı və bu az bir müddətdə mən çalışacağım ki, sizlərə kömək edeyim. Deməli, ayın 18-ci bazar günü, iyun ayının 18-ci bazar günü axşam saat 19:00-da, yəni 7-də. Deməli, sertifikasiya imtahanına düşəcək bütün mövzular, yəni bütün mövzular 3 saatlik, 4 saatlik canlı fikirləşirik və həmin canlıya qoşularaq gedib sertifikasiya imtahanında 9-10 yaza bilərsiniz. Yəni, sertifikasiya imtahanına düşəcək bütün mövzular, bütün proqramı başdan ayağa deməli, bir canlı şəkildə işlədib, həm də test işlətmək istəyirik, həm canlını, yəni dərsləri sığışdıracaq, həm də testlər işlədəcəyik. Həmin canlıya qoşulmaq üçün 050-334-1264 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz, WhatsApp-da yaza bilərsiniz. Burada YouTube-da da olacaq, YouTube kanalı, Coşqun Namazov YouTube kanalımızda da olacaq və 334-1264 nömrəsinə də yaza bilərsiniz. Canlımız ödənişsizdir, hər kəs qoşula bilər. Yenə deyirəm, bütün proqram başdan ayağa olacaq, həmin proqrama qoşulun, sertifikasiyada gedin, kurikulumu yüksək yazın.